Az əvvəl məlumat yayıldı ki, Dövlət Gömrük Komitəsinin Azərterminal Kompleks birliində kadr dəyişikliyi olub. Xəbərdən də aydın oldu ki, Azərterminal Kompleksin kommersiya şöbəsinin rəisi Xosrov Vəhabzadə işdən çıxarılıb. Onun vəzifəsinin icrası Emin Xambabayeva həvalə olunub. Qeyd edək ki, Khosrov Vahbazadə barəsində baş prokurorluq tərəfindən cinayət işi açılıb. Onda qeyd edək ki, Vahbazadə də əslində keçmiş Dövlət Gömrük Komitəsinin şefi Səfər Mehtiyevin kadrudur. Doğrudur, Səfər Mehtiyev buna qədər məhz Ehtiram Xəlilovla işləmişdi, amma Khosrov Vahbazadə də onun adamı hesab olunurdu. Təyazın məlumatına görə, yaxın günlərdə gömrükdə yeni həbslər olacaq. Bu da bir başı olaraq Səfər Mehtiyevin olan-qalan dayaqlarının sıradan çıxarılması üçün düşünülüb. Səfər Mehtiyev uzun illərdir gömrük sistemində çalışır. İddia ediblər ki, hər ay 200 min manata yaxın vəsait məhz Mehtiyevin cibinə axır. Məsələ ilə bağlı bütün maraqlı tərəfləri növbəni işıqlandırmağa hazırıq.